Kanalımıza müracaat eden Mahir Şikarov bildirir ki onun kızı 7 ilden sonra ikiz övlad sahibi olub. Deyir ki, hal-hazırda övladı Leyla Medical Center'da yatır. Bura özel xəstəxana olduğu için vətəndaşın artık ödəniş etmək imkanı çatmır ve buna göre de yardım istəyir. Təfərrüatlar video müracaatdə. Şikarov Mahir Nadirşoğlu, mənim kızım burada yatır. 7 ildən bəridir ki, onlar gözləyirlər, dünya 2 evlad yatırıb. Aha. Oğullar, oğul evladı. Yəni, bugünkü günə kimi nə qədər imkanım var idi, köməkli elədim. Ne kadar varım vardı, boynum malım hamısı sattım, verdim köməkli. İndi bugündən sonra gücüm çatmır. Ve mən xahiş edirəm, hörmətli Vice Prezident Meyir Baxanına, İlham Əliyev de, mənə bu işte maddi tərəfdən kömək eləsin. Gün olur, 24 sutka ərzində 100 maat çıxır, 1000 maat çıxır. Ben de kasıb ailəyəm, özüm de 400 maat çıxır da bir uşağı belə deyək. Özüm de kasıb ailəyəm, bağban işlədəm, aydın səllim apalardan. Ha, mənim heç nəyim qalmayayım. Mən sadəcə kömək istəyirəm. Mən xahiş edirəm ki, mənim nəvəmə kömək eləsin. Bizim uşaq biraz vaxtdan əvvəl dünyaya gəlib. Onlar bir dəqiqə süni nəfəs deyilən bir şey var. Onlar nəfəs alırlar. Köməkli eləyiblər deməkdir. Yəni, məsələn, 100% 20% köməkli eləyiblər. Demirəm köməkli eləyiblər. Amma bundan sonrası hələ bir 47 gün, 48 gün burada qalmalıdır. Ona görə də pul tələb edirlər. Mənim də pulum yoxdur. Hələ bir başqa xəstəxanada da yer yoxdur ki, bir köməkli olsun, mən gedim orada, nəvələrimi orada yatırırım. Ona görə qalmışam çıxılmaz vəziyyətdə. Mən yenə də öz fikrimi bildirirəm ki, mən istəmirəm də mənim qızım bir pis vəziyyətdə qalsın. 7 il gözləyəndən sonra ki, oğlu dedilər, Azərbaycanın gəldiyi əsgərlər. Mən istəmirəm bu uşaqlar tələf olsun. Xahiş edirəm mən adəti qurumlardan, yenə deyirəm, hörmətli Mehriban xanımdan, İlham Əliyevdən, mənə kömək eləsin. Bir özəl xəstəxana da mənim, mən sizə nə deyə bilərəm? İmkanım yoxdur, mən sizə heç bir kömək eləyə bilmərəm. Bura özəl xəstəxana. Dövlət xəstəxanası olsaydı siz deyən olardı. Amma özəl olduğu üçün bunlar da mənə kömək eləməyə imkanları yoxdur. Yoxsa eləmirlərmi, mən o başa düşürəm. Yəni, Siri qalsın burada. Sağlam olsun. Yəni, burada 7 aydı burada mənim üzr istəyirəm daha qoyduğum pullar qarşısında mənim var. Mən o sumanı açıqlamaq istəmirəm. Yəni, çeklər mənim əlimdə durur. Çeklər hamısı əlimdədir. Sadəcə bu gündən sonra mənim imkanım çatmır kömək eləməyə. Qalmışam evlad qarşısında, aciz qalmışam. Heç bir köməyim olmadığına görə aciz qalmışam evlad qarşısında. Bir sutka keçir, ikinci sutka, ya yaxud da iki sutka keçir, üçüncü sutka pul burada olmadı. Olmadığı halda, əks halda deyirlər ki, çağırdı. Özəl ödənişi ödəmədiyimizə görə, özəl xəstəxana olduğuna görə, bunlar deyir, bura özəl xəstəxana. Omidi deyilən bir yer var, oraya göndərmək istəyirlər, lakin orada da yer yoxdur. Yani oradan əlaqə saxlayırlar, orada yer yoxdur. Orada heç bir, bütün yerlər hamısı zanitdir. Mən özüm şəhid ailəsiyəm, 92 yaşımda dədəmə üzr istəyirəm, yoldaşım baxır, yoldaşım da pensiyalı, onu da kəsirlər. İndi bir quru maaşla mən necə ödəyim, hətta mənim uşağım bir yerə pulluya düşüb, dövlət akademiyasını, neft akademiyasını qutarıb, İndi isə magistraturanın ikinci kursundadır. Onu bir təhər ödəmişəm. İkincini isə 3800 bir dəqiqə mənim dövlətə verəcəyim var. 200 mağul vermişəm. 2 il ərzində verə bilmirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq. We'll be right back.